Gözdə dənə, gözdə. Molla əmi gəlib kömək olar isə. Salam əleyküm. Molla əmi, mən biraz başı gedib. Mənim başımda ağrılar var, nə? Mənim balam, indi mən sənə bir dua yazaram. Sənin cismindəki o bəd ruhlar pərvazlanıb başqa diyarlara gedər. İndi mən bu prosesin ilkin mərhələsini ərz edeyim. Durum oğlumi, cəddüyə qurban dur. Mənim balam, indi mən sənə bir iki şəpələh ərz edəcəm. Şəpələh nədir? Sillə dənə, silləni digir. Qafa tasım yaxın eylə. Şəpələ gəlsin oğlumi, şəpələ. Mənə vurma dedin, vurma qurban, vurma dedin. Bax bu qışqırıq, o bədnam ruhların naləsidir. Mənim babam, indi mən sənə bir şəfalı su verəcəm. Sən onu nuş edib, o bədnam ruhları bir huş edəcəksən. Gətirim onu ləmi, gətirim suqı ləfüldəsün. Gətir, bihuş, bihuş eləyəcəyəm. Nuş elə mənim balam. Yavaş da, nə yavaş boğulacaqsan? Turş deyə bu. Nə oldu mənim balam? Zövq-i səfadan kövrün həqiqətə yüksəldin mi? Keçdi ağrılarım, kövrün oldum. Onda sən mənim balam. Əmrini gör. Görüm də nə? Gör ki, əmi də zövq-i səfa edəsin. Görüm dənə molla əmi, görüm. Deyə Allah, sağ ol mənim balam. Alo, mənim balam sabaha bir paçka şəfalı toz göndər. Bir paçka nimetsiz göndər də. Nə özünü gicdiyə qoymuşsan?